Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərinin tam mərkəzində 2 və 9 nömrəli məktəblərin yanında 1, 1.6 sot torpağın içərisində inşa edilmiş, 2 mərtəbəli, 5 otaqlı, tam təmirli həyət evi təklifimiz var. Ev tam yaşayışlı ərazidə yerləşir, dayanacaqdan 50 metr məsafədədir. Evin geniş navestlili həyəti var. Həyətinə maşın rahatlıqla daxil ola bilər. Həyətində isə 4 tonluq yeraltı su çəni yerləşir. Evin fundamenti beton karkasdır, mərtəbələr arası monolit betondur, cüt daşla tikilib, kəmərləri atılıb və yerdən kürsülüdür. Ev şəxsi tikili olduğu üçün tikintisində və təmirində keyfiyyətli və bahalı materiallardan istifadə edilib. Həyətin darvazası put sistemidir. Ev isə kamera sistemi ilə təmin olunub. İndi isə evin içərisi ilə sizi daha yaxından tanış edək. Biz birinci mərtəbənin dəhlizindəyik. Döşəməsi parkettdir, piləkənləri və qapıları fıstıq ağacındandır. Evin ümumi sahəsi isə 200 kvadrat metrdir. İndi isə evin qonaq otağı ilə sizi daha yaxından tanış edək. Qonaq otağı genişdir, işıqlıdır. Tavan xüsusi dizaynlanmışdır. Evin isitmə sistemi isə kombidir, quraşdırılıb, hazır vəziyyətdədir. Əziz izləyicilərimiz, onda nəzərinizə çatdırıram ki, evdə bir müddət yaşayış olub, hal-hazırda evdə yaşayış yoxdur. Otaqlar genişdir, işıqlıdır, pəncərlərin qarşısında heç bir maneə kəsmir. Çox gözəl geniş qonaq otağı var. Qazlı suyu, işığı qoşulub, daimidir. Sənədi isə tam mülkiyyət qutçadır. Torpağının da, evinin də qutçası var. Dövlət ipotekasına tam yararlıdır, qutça hazır olduğu üçün. Evin birinci mərtəbəsində yerləşdi, geniş qonaq otağı, mətbəx və sanitar qovşağı. Mətbəxdə genişliyi, mətbəx mebeli quraşdırılıb, hazır vəziyyətdədir. Mətbəxinin pəncərəsi və qonaq otağının pəncərəsi birbaşa evin həyətinə baxır. Əziz izleyicilərimiz, kanalımıza abunə olub bildirişləri açın. Videolarımızı bəyənib paylaşmağı unutmayın ki, gündəlik yenilənən yeni-yeni videolarımızla daha yaxından tanış ola biləsiniz. Və kondensat aparatı burada quraşdırılıb, hazırdır. 1-ci mərtəbədə yerləşən sanitar qovşağı. Sanitar qovşağı da genişdir, aksesuarları quraşdırılıb. Evin hər iki mərtəbəsində də sanitar qovşağı yerləşir. Əziz izləyicilərimiz, sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, bizə müraciət edə bilərsiniz. Satışında sizlərə köməkçi ola bilərik. Və evlərinizin reklamı üçün də bizə müraciət edə bilərsiniz. Ev Xırdalanın tam mərkəzində yerləşdiyi üçün, Təzə Bazar, Köhnə Bazar, Heydər Parkı, Misir Parkı, məktəblər, xəstəxana dayanacaq evin tam yanındadır. İndi isə evin ikinci mərtəbəsi ilə siz daha yaxından tanış edək. Qeyd etdiyim kimi, evin birinci mərtəbəsində geniş qonaq otağı, mətbəx, sanitar qurşağı yerləşir. İkinci mərtəbədə isə 4 yataq otağı və sanitar qurşağı yerləşir. Yataq otaqlarından birincisi. Onda qeyd etdim ki, satış zamanı yataq dəstli mebeli evdə qalacaq. Əziz izləyicilərimiz, evin qiyməti haqqında ətraflı məlumatı isə videonun açıqlama hissəsində qeyd edəcəm. Daha ətraflı məlumatı açıqlama hissəsində görə bilərsiniz. Onda qeyd etdim ki, əziz izləyicilərimiz, ev hazırda bazar qiymətindən çox ucuz qiymətə təklif olunur. İkinci yataq otağı, yataq otaqları da işıqlıdır. Satışda hər növdə, hər zövqə, hər büdcəyə uyğunlaşılmaz əmlaklarımız var. 3-cü yataq otağı. Hal-hazırkı vəziyyətlə əlaqədar olaraq daşınmaz əmlaklarımızda nəzərə çarpacaq dərəcədə endirimlərimiz var. Buyurub endirimlərdən yararlana bilərsiniz. Və 4-cü yataq otağı. Bu yataq otağı digərlərindən həcmcə kiçikdir və uşaq otağı sayılır. Pəncərlərin parmaqlıqları quraşdırılıb, hazır vəziyyətdədir. Bu gözəl həyət evi ilə bağlı hər hansı sualınız yaranarsa, ekranda gördüyünüz nömrəmizlə əlaqə yarada bilərsiniz. Suallarınız ətraflı şəkildə cavablandırılacaq. İkinci mərtəbədə yerləşən sanitar qovşağı aksesuarları quraşdırılıb, hazır vəziyyətdədir. Bu ev haqqında fikirlərinizi isə rəy bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmiylidir. Dəyərli vaxtınızı ayırı videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.